Gəncə Regional Mədəniyyət İdarəsinin təşəbbüsü və təşkilatçılığı ilə Məsəti Gəncəvi Mərkəzinin qarşısında Azərbaycan Respublikasının xalq artisti, teatr aktyoru, vokal ifaçısı Mobil Əhmədovun anadan olmasının 90 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbirdə Gəncə Şəhər İcra Hakimiyyətinin rəsmiləri, mədəniyyət xadimləri, xalq artistinin ailə üzvləri və şəhər ziyalıları iştirak ediblər. Öz şirin, məlahətli, coşqun səsli və zəngin çalarlı aktyor kimi yüksək səhnə mədəniyyətinə malik olan Mobil Əhmədovun keçdiyi ömür yolundan söhbət açılıb. Gəncə Dövlət Dram Teatrının aktyorlarının ifasında Mobil Əhmədovun vaxtilə rol aldığı Süleyman Rüstəmin Duruna musiqili komediyasından bir hissə. Həmçinin müxtəlif musiqi nümunələri tədbir iştirakçılarına təqdim olunub. Bu tədbirdə əməyi keçən hər bir kəsə, gələn qonaqlar, qonaqların sırasında mənim atamın dostları, mənim müəllimlərim, bizim ailəmizin yaxınları iştirak etdilər. Mən hamıya bu diqqətə, bu hörmətə görə mənim atamın əziz xatirəsini bir daha və bir daha yad etdikləri üçün dərin təşəkkürümü bildirirəm. Bu pandemiya qutardıqdan sonra biz filarmoniyada, çox gözəl, Gəncənin çox gözəl filarmoniyası var. Bu filarmoniyada onun gözəl təntənəli bir gecəsini keçirdəcəyik.